Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Rusiya bazasına malik olmaqla, İranla əlaqələr qurmaqla NATO qoşunlarını buraya göndərmək heç bir nəticə verməyəcək. Bunu sentyabrın 28-də mətbuat konfransında Ermənistanın ikinci prezidenti Koçaryan deyib. Əgər Rusiya Azərbaycanla münasibətlərdə sıxılırsa, o zaman belə bir məhdudiyyəti olmayan başqa bir ölkə cəlb edilməlidir. Xüsusən də Rusiya ilə dost olan və bu münasibətlər kifayət qədər fəal şəkildə inkişaf etdirən ölkə. Ancaq biraz cəsarət tələb edir. O Zəngəzur dəhlizinin böyük problem olduğunu, buna görə də başqa ölkələrdən Ermənistana ordu gətirilməsinin faydasızlığını deyib. Zəngəzur dəhlizi nə ABŞ, nə Fransa, nə Misir, nə də Rusiya üçün böyük problemdir. Zəngəzur bizim və İran üçün ən böyük problemdir. Biz heç vaxt Rusiyanın maraqlarına qarşı çıxmamalıyıq, əksinə onları birləşdirməliyik. Əgər hazırdırlarsa, biz onları iştirakçı edə bilərik. Əgər Fransa bu sərhədə müşahidəçi göndərməyə hazırdırsa, məncə müəyyən qədər kömək etsə, eybi yoxdur. Amma Rusiya bazasına malik olmaqla, İranla əlaqələr qurarkən, NATO üzvü olan ölkənin ordusunu bura gətirmək heç bir nəticə verməyəcək. Bu lazımsız stres mənbəyinə çevriləcək. Biz bu dövlətlərlə düşünülmüş diplomatik iş aparmalıyıq. Başqa söhbət olmamalıdır, deyə Koçaryan fikrini yekunlaşdırıb. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.